Prezident İlham Əliyevin iqtisadi rayonların yeni bölgesi hakkında fermanını imzalaması olduqca maraqlı tarixə düşdü. Eyni gün Moskvada Ermənistan Başnaziri ilə Rusiya Prezidenti Vladimir Putin arasında görüş planlaşdırılmışdı. Və yəqin ki, Paşinyan növbədən kənar seçkilərdə qazandığı qələbədən sonra ilk rəsmi səfərində bundan sonraki fəaliyyət proqramını müəyyənləşdirmək üçün Moskvaya getmişdi. Məhz belə bir zamanda Qarabağ və Şərqi Zəngəzur iqtisadi zonalarının yaradılması barədə fərman ilk növbədə Paşinyan üçün bir sürpriz idi. Sözsüz ki, bu iki hadisənin eyni anda baş verməsi erməni ictimaiyyətinin də gözündən yayına bilməzdi. Armenian Report saytının müəllifi Romella Mnatsakanyan rüsvayçılıq fincanını sərlövhəli şərhində yazır. Biz gərək milli rüsvayçılıq piyaləsini dibə deyəcək. Əgər kiməsə elə gəlirdi ki, Artsaxın 75%-ni itirməklə hər şey bitəcəkdi, bu belə olmadı. Tamamilə aydındır ki, Ermənistana bütün cəbhələrdə təzyiqlər davam edir və artır. Və bunu da görürük ki, bizi təzyiqlərlə qidalandırırlar və biz də bununla əylənirik. Ermənistana yeni təzyiq mərhələsini başqa cür adlandırmaq olmaz. Beləliklə, başnazir vəzifəsini icra edən Nikol Paşinyan Moskvaya getdi. İlk baxışdan bu səfər Nikolun qələbəsini tanıyan Putinin təbriklərini qəbul etmək məqsədi daşıyırmış kimi görünür. Daha dəqiqi, Kreml tərəfindən təklif edilən Robert Köçəryanın məğlubiyyətini etiraf edirmiş kimi. Amma Vladimir Vladimirovicin nəzakət hissi qəribədir. O, son dərəcə özünə məxsus şəkildə ölkəmizin baş nazirini təbrik etdi, deyə Romella Mnatsakanyan bildirib. Müəllifə görə Putinin Paşinyana ilk müjdəsi Azərbaycan və Ermənistan sərhədinə Rusiya sülh məramlılarının yerləşdirilməsinin planlaşdırılmaması ilə bağlı olub və bu, Rusiya prezidentinin sözçüsü mətbuat katibi Dmitri Peskov tərəfindən jurnalistlərə çatdırılıb. Start. Bu məlumat həqiqətə uyğun deyil. Hər hansı bir sənədin imzalanması planlaşdırılmır. Statın sonu. Müəllif güman edir ki, sərhədə Rus sülh məramlılarının yerləşdiriləcəyi ilə əlaqədar erməni mətbuatında günlərdir davam edən müzakirələr elə belə ortaya çıxmayıb. Əksinə, Kremldən Nikola hansısa mühüm sənədlərin imzalanacağını vəd ediblər. Ona görə də bu məlumat mediaya sızıb. O cümlədən Rusiya sülh məramlılarının Ermənistan və Azərbaycan sərhədində yerləşdirilməsi haqqında vədlərdə. Bir sıra kütləvi informasiya vasitələri artıq bir neçə gündür fəal şəkildə bütün bunlardan sonra hər şeyin necə dəyişəcəyini müzakirə edirlər. Belə bir plan isə yoxdur və olmayacaq. Yəni, Putin Ermənistana yenə də xəyanət etdi. Ölkəmizə qarşı yeni təxribatların həyata keçirilməsinə yaşıl ışıq yandırdı. Bunu Bakıda da başa düşdülər. Paşinyanın Moskvaya getdiyi gün İlham Əliyev Azərbaycan Respublikasının iqtisadi rayonlara yeni bölünməsi haqqında fərman imzaladı və əsl partlayan bomba bu idi. Yeni qərar əsasən Artsaxın rayonları ayrıca rayona daxil edildi. Laçın və Kəlbəcərdən isə Şərqi Zəngəzur iqtisadi rayonu quruldu. Bu ad çox bəlağətlidir. Düşünürəm ki, şərq varsa, qonşularımız üçün dedikləri Qərbi Zəngəzur da var. Bundan əlavə, misilsiz tarixi və mədəni irsə, fövqəladə təbiətə sahib olan qədim Qarabağ bölgəsinin bərpasını və sürətli inkişafını təmin etmək üçün Xankəndi də Qarabağ bölgəsinin tərkibinə daxil edildi. Yəni, Türkiyə-Azərbaycan tendiminin təxribatçı fəaliyyətinə Moskvanın səssiz razılığı açıq şəkildə görünür. Putin bu planlara heç bir şəkildə müdaxilə etmək istəmir. Bunun Əfqanistandakı vəziyyət də daxil olmaqla çox obyektiv və subyektiv səbəbləri var. Bəs bütün bunlar bizə yenə xəyanət edən Rusiya üçün özünün bəraəti ola bilərmi? Cavab aydındır. KTMT-nin təsadüfən deyil, Kremlin qərarına əsasən kinayəli bir mövqə tutduğu da açıqdır. Beləliklə, bayraqların Xankəndi səmanlarında görünəcəyi günə hazırlaşmalısınız və şəhərə Azərbaycan, Türkiyə, Pakistan əskərləri girəcəklər. Və Rusiya yenidən susacaq. Bizə isə bütün bunlar bir məğluba səs verdiniz və buna dözdüyünüz üçündür deyiləcək. Bizə rəzalət fincanını dibinə, son damlasına qədər için deyəcəklər və içməli olacaq, deyə müəllif qeyd edir.